NATO zirvəsindən sonra iyunun 15-də və 16-sında Azərbaycan Prezidenti İlham Əliyevin dəvəti ilə Azərbaycana rəsmi səfər edəcəm. Bunu Brüsselə səfərdən öncə keçirilən mətbuat konferansında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. O deyib ki, Türkiyə-Azərbaycan qardaşlığı bölgədə sülh və rifahın təməlidir. Azərbaycan Qarabağda tarixi bir zəfər imza atıb, 30 illik işğala son qoyub. Bu zəfər bölgədə davamlı sülhün də əsasını qoyub. Bu fırsatın iç siyasi hesaplarla heba edilmemesi en büyük temennimizdir. 10 Aralık 2020 tarihinde Bakü'de düzenlenen zafer geçit törenini izlemiş, Azerbaycan'ın haklı gururunu paylaşmıştık. Bu seferki ziyaretimde ise Bakü'nün yanı sıra Türk dünyası için tarihi değeri olan birçok sanatçı yetiştiren ve Azerbaycan'ın kültür başkenti olarak ilan edilen Şuşa'yı inşallah ziyaret edeceğiz. 16 Haziran Çarşamba günü A milli futbol takımımızın Galler'le oynayacağı maçı da değerli kardeşim Sayın Aliyev'le birlikte izleyeceğiz.